Hər vaxtınız xeyir. Bugün Cəlilabad rayonunun Ucqar bir dağ kəndindəyəm. Kənd əhalisinin sözünün, sifarişinin əsasında gəlmişəm. Bu kənd haradır? Biz hara gəlib çıxmışıq, qardaş? Cəlilabad rayonu adı məlum olan Özyolma Mikayəli kəndinə. Siz kim oldunuz? Nağif Fəran Böyükxan oğlu Mikayəli kənd sakini. Fəran müəllim, nə yoxdur kənddə? Nə satmayı? Siz elə sual verirsiniz ki, nə var, nə yoxdur. Nəyimiz var ki, biz yoxdan danışaq. Yoxdur ki, danışa bilmirik. Nə yoxdur məsələn? Məsələn, suyumuz yox, cəmaat bu gündə yaşayır, qaz yox, elektrik xətti bərbat halda, internet yox, yol yox. Nəyimiz var ki, nədən danışa biliriz? Sosial layihələrdən ümumiyyətlə kənd cəmaatı kənar qalmış insanlar, sakinlərdir. Ölkə prezidenti kəndlərin sosial vəziyyətini yaxşılaşdırması üçün pul ayırır. Bəli. Milli məclisdə müzakirə olunur və ölkə büdcəsindən bu xalqın rifahının yaxşılaşması üçün ayrılır. Bəli. Bu bizim kəndlərə niyə şamildir? Fəram, nə biləyirsən bu haqda? Nə eşidibsən? Mən özüm eşitmişəm. Eşitmişəm, sən də bildik deyəsən. Mən bildiyim odur ki, deyir, eşitmək başqa bir şeydir. Real həyatda baş verən hadisələr isə tam fərqli bunlar mənsub xüsusiyyətlərdir, yəni ki, şeylərdən biridir. Sözlərdən biridir. Əsas odur ki, eşitmişik ki, 2017-ci ildə Cəlilabad və Mikayəli kəndinə yol çəkilib, yalan söz söhbətdir. Eşitmişik ki, 100% Azərbaycan qazlaşdırılıb, yalan söhbətdir. Eşitmişik ki, Cəlilabad və Mikayəli kəndinə elektrik xətləri smart kartdır, yalan söhbətdir. İnternet yalan söhbətdir. Kəndin güzaranda bu gündədir. Suyumuz yox dərəcəsindədir. Yenə deyirəm, bu cəmaat Allah ümidinə yaşayır. Yəni, bu cəmaatın dərin dəfələrlə bu kənd sakinlərinin bərabər Rafiq Cəlilovun qəbulunda olmuşuq. Birinci mavin Qalib Xudavərdin qəbulunda olmuşuq. Nəticə? Nəticə, gördünüz, nəticə ondan da pisala düşmüşük. Biz və yalnız 5 ildən bir səsimiz eşidilir. O da məlum məsələdir ki, seçkidən seçkiyə. Sizin ümumi bələdiyyədə olan yerləriniz var, xalq, bu cəmaatın hamısını mal, heyvanlar. Necə bundan təmin olunursunuz? Varmı belə bir yer? Mən açın deyim ki, kənd cəmaatın adından mən danışırım və onu da deyim ki, kənd cəmaatı dindirəcəm hər biri. Bəli, kənd cəmaatı burada, mən dediklərimi də bunlar təsdiq edə bilərlər. Bələdiyyə torpaqlarından kənd cəmaatı istifadə etmir. Yalnız və yalnız qonşu kənd cəmaatı ondan istifadə edir. Və rəsmi sənədə əsasən də, mən bir rəsmi sənədi mən sizə göstərim. Bir zəhmət olmasa. Bax, son Cəlilabadın icra hakiminin mənə verdiyi. Mən prezident aparatına çıxmışdım və mənə rəsmi göndərdilər məktub budur. Yəni bizim kənd bələdiyyə torpağında, kənd təsərrüfatına yararlı və kənd bələdiyyə torpağından istifadə edən kənd cəmaatının mal örüşündə şəxsi adamlara verdiyi Baxel şirkətinin uzaldılmış qülləsi bələdiyyə torpağına aid olduğu halda şəxsi insanlar ondan istifadə edir. Yəni şəxsi insanlar, şəxsi vətəndaş ondan istifadə edir. Keçmiş kənd bələdiyyə sədri Fəxrəli Abdullayev. Yoldaşın adı özəlləşdir. Qoy bunu hamı eşitsin və bilsin. Və bu günlərdə 5 il müddətində seçilən Rəşad Əliyev adlı mətləb oğlu yalnız və yalnız rəsmi sənədlə göndərmənə kifayətləndirilir və hansı rəsmi qaydada, yenə deyirəm, tədbirin görülməsi nədə bu günə kimi onun nəticəsi 0 dərəcəsindədir. Və bu günlər mən dəfələrlə demişəm, çıxışlarımda da və bu günə də deyirəm ki, kənd cəmaatı, yəni Mikayəli kənd cəmaatı vaxtı ilə 480-470, 500-ə yaxın sabir qardaşımız yaxşı bilər. Kənd təsərrüfatında işləyən cəmaatımız əhali var idi. Yəni təsərrüfat var idi, amma bunlar hamısı köçüb, qardaş. Kənd boşalıb. Kənd boşalıb, yolsuzluğa görə. Sosial obyektlərin olmamasına görə, sosial şəraitin minimum dərəcədə sona yetdiyinə görə və olmadığına görə. Amma ona mən qeyd edirəm ki, vətən sərhəddən başlayır. Sol tərəfdə, məndən sol tərəfdə İran İslam Respublikasıdır. Hər halda 10 metr aramız var. Bu kənd 50 dəfə demişəm, 100 dəfə demişəm, qoy olsun 1001-ci dəfə bu kənd 6 şəhid verib. Bu kənd qəhrəman kənddir. Bu kəndin hər bir zəhmətkeş cəmaatı. Bu kənd niyə bu günləri dövlət başçısının verdiyi və icra elədiyi və həyata keçirdiyi o sosial layihələrdən kənd cəmaatı biz niyə yararlanmırıq ki? Nə üçün? Səbəb nədir? Özünüzü təqdim elərdiniz. Kənd sakini Vüsal. Vüsal nə çatmır kənddə? Nə yoxdur? Deməli, müəllim, kənddə çox şey çatmır. Heç sad yoxdur. Real əsas cəmaat üçün nə lazımdır? Real cəmaat üçün, insan üçün nə lazımdır? İnsan üçün yol, işıq, qaz, su. O da yoxdur. Baxın, zəhmət olmasa o boçokları açın. Baxın, krant da açıq qalıb, oradan su gəlmir. Biz nə etməliyik? Biz hara getməliyik? Biz nə istəyirik? Su da olmasa yaşayış yoxdur. Su da olmasa yaşayış yoxdur. Biz kətdə yaşayırıq. Cənab prezidentin göstərişi var. Kətçi sahibkarlığı inkişaf elətdirsin. Kətçi yer əksin, mal saxlasın. Kətçi ağac əksin. Ekologiyamız korlanmasın, təmiz hava. Bu su olmayan olsa siz necə təsərrüfat saxlayırsınız? Su olmayandan sonra biz zülümlə,
zülümlə satmış o malqaranızların hamısını, yoxdur. Çox sağ olun. Özü təqdim edərdi. Mən Mikayeli kənd sakini Məmmədov Mirsahib. Mirsahib nə vardı, nə üçün gəlibsən, nə istəyirsən? Müəllim, bizim kəndimizdə problem çoxdur, amma biz, yəni, belə deyək də, bu sudur, işıqdır, qazdır, yoldur. Amma bizim, belə deyək, kənd yaddan çıxıb. Biz hal-hazırda 21-ci əsrdə yaşayırıq. Cəmaat indi volisbetindən aya çıxıq. Eşəklə su daşıyır. O da yoxdur. O da yoxdur, olsaydı daşıyardı. Baçokla, qadınlar gəlir tökülüb buraya hamısı, baçokla su daşıyır. Belə getsə, genəsin rekordda kitabına düşəcək. Ha, o, baçokla çıxacaq ağın yanına. Özü təqdim elərdi dəmə oğlu. Kim danışmaq istəyir? Aşıq Əlzamın Quram oğlu. Zaman, nə var kətdə, nə çatmır, nə istəyirsiniz? Bax, nədən geri qalıbsınız? Kəndin çox problemləri var. Lakin bunları biz desəkdə, hələlik buna bir cavab verən yoxdur, reaksiya yoxdur. Əsas səbəb odur ki, niyə? Niyə cavab verən yoxdur? Nə yoxdur da, nə? Nə çatmır, bax? Məsələn, birinci sudan başlayır. Hər şeyin başında duran sudur. Malqaran da təminə odur, insanları da, təmizliyi də, bütün şey bu sudan asılıdır. Bax, bu qablarımız boş, krant açıqdır, su gəlir. Nə ilə daşıyırsınız suları? Eşşək, at, nə bilim, nə belə şeylərlə gəlir. 21-ci əsrdə eşşəkdən? Bəli, bəli, 21-ci əsr. Bu da saatlarla burada dururlar, bir nəfər o suyu götürür, su kəsilir, damcı-damcı gəlir. Sağ ol, sağ ol. Yoxdur, heç bir şey yoxdur, bütün şəraitlərdə. Məlim, özü təqdim elərdiniz. Məmmədov Sabir. Sabir əmin, nə lazımdır bu kəndə? Bizə çox şey lazımdır. Məsələn? Məsələn, nətər deyim sənə, mən yaşayam, 70 yaşım var bu kənddə. Bəli. Mən əziyyət çəkəm, insan kimi əziyyət çəkəm. Nədən əziyyət çəkirsən? Bütün şeydən, məsələn, bay yolumuz yoxdur. İşığımız yoxdur. Sonuncu dəfə bura neçənci ilə yol çəkilib? Yadımdan çıxıb olur. Demək, Sovet dövründə gəlib çıxar? Yəni, yadda qalmayıb da. Qazım ümumiyyətlə bir kətdə olub, yoxsa yox? Xeyr, olmayıb. O qədər müddət keçmişsinə, mənim 70 yaşında yadımdan... Qış yanacağı nə ilə ehtiyatlanırsınız? Qış yanacağı? Kərmə Allah mıdırına? Heyvanat nədir? Heyvanat nədir, bəli. O da düşməldi, gələsin rekordda kitabına. Bəli, o da düşməldi rekordda kitabına. İndi ona görə biz xaiş elə dövlətimizdən, o damata baxılan kimi bizim də kəndə baxılmalıdır. Kənd köçür yoxsa yerindədir? Kənd köçür. Nədən, niyə köçür? Niyə? Baxımsızlıq. Yaşaya bilmir, bax, yol yox, işıq yox. Məsələn, bir dənə xəstə olur, məsələn, aparmasan xəstəxanaya. Və yaxın, xərcdir bunun, qardaş. Mən kasıb adamım. Xanım əlim, bura kənd yeridir. Dedin ki, kətdə əkinəcəyimiz, məsələn, otu dəryazla əldə edirsiniz. Bu da ilan çalma və yaxud qadınların hamiləliyi filan və yaxud vəhdilər cəsarə. Sizdə məntəqə var buna, məsələn, 30-40 kilometr kənardadır. Heç bir məntəqə yoxdur. İndi əkimdə olmayıb. Yəni, 70 yaşım var, məntəqə görməmişəm mən. Xəstəmiz olanda, bir maşın tutmasan, qiymətdə nə qəbdir bir adam üçün, fəaliyyət üçün, yəni bizim üçün adam üçün. Aparmasan Cəlləbər önündən. O da gəlir qabağa işləyən maşınlarla. Bəli, qabağa qoşadı bir maşın olmalı ki, bu yollardan gedə bilsin, nə çıxa bilsin. Ona da hər adam imkanı yoxdur, o maşını ala və yaxud da maşını aparaq. Ona görə xarşı öbür dövlətimizdən, biz də insanlıqda insan kimi yaşamaq istəyir. O cəmaat görənlər, o əndəkilərdən bizə şərait yazsınlar, qardaş. Burada biz həmən şeylərdən istifadə edək. Da ölümə az qalır mənim, 70 yaşım var, heç də yoxdur. Hamıza bir dəfə sual verəyəm. Sonuncu dəfə deputatı sizlə maraqlanıbmı? Kim tanıyır deputatın? Adım eşitmişi, gözü görməmiş. Gəlib burada maraqlanan olubmu? Yox, yox. Belə olsa, davam eləsə, bu kənd köçəcək yoxsa yerinə qalacaq? Köçəcək, köçəcək, nədir, qalan var. Yaşayışlığın ağırlığından, hə? Bəli. Adiyyəti qurumlar gələ də bilər, çəkə də bilər. Yoxlaya da bilər, görə bilər, bu faktdır. Bax, bu belə cəmaat susur burada. Yaşayış yoxsa nə köçməli cəmaat? Vaxt ikən burada yaşayış necə olub? Sovetlər dövründə. Əla, yaxşı. Üzümçülük, dedim ki, belə bir maşınlar var. Qarolus da dolanıb, vəzifəs də dolanıb, hamı dolanıb. Yəni, imkan yaradılsa siz nə ilə məşğul ola bilərsiniz? Bu cəmaat nə ilə məşğul ola bilər? Biz? Təsərrüfatı, əkin üçün, ha? Təsərrüfat. Hamımız sağlam, normal, ha? Dedim ki, burada futbol, vədbol da keçirilmiş. Uşaqlar hər şeydən geri qalıb, elə? Yox, yox, heç sad yox. Şəhərin danlı odur, su daşıyor. Ona nə təhsili olacaq? Nə təhsili olacaq ona? Az yaşlılar su dilənir, ha? Azınacaqlı durum. Rahim müəllim, siz necə görürsünüz biz yalı kimi? Necə gedir? Bu işi axırı hayına gedir? Necə ola bilər? Samad müəllim, mən bir şey əlavə edeyim ki, Avropa ölkələrindən bəzi məsələlər biz müqayisə edirik. Amma bir günləri gəlin biz yaşayışımızı, reallığı Avropa ölkələrində müqayisə edirik. Savadımızı da, təhsilimizi də Avropa ölkələrində müqayisə edirik. Reallıq nədir burada? Avropa ölkələri bir günləri süni intellektdən istifadə edir. Bu günləri biz isə hələ 69-cu ildə çəkilmiş torbalardan istifadə edirik, çürümüş aldı.
Siz çəkib də göstərə bilərsiniz. Bax, çəkmişəm kadrı bax. Plus, gənclərimiz açıda vaxtında heç bir sosial yönümlü yerlər yoxdur. Nə voleybol oyunu, nə futbol oyunu keçirməsi üçün. Açıda vaxtların səmərəli istifadə edə bilmirlər. Plus, həmişə bunu mən deymişəm, bütün çıxışlarımı deymişəm, 99% hamısı iş məcburiyyətindən gedirlər kariyerdə işləyirlər. Daş çarxanalarında. Daş çarxanalarında işləyirlər. Ölməyir, ölməyəcək. Daş çarxanalarında işləyirlər. Sovetlər vaxtı aparam, orada cəzalanmış şəxslər işləyirlər. Bəli, orada cəzalanmış şəxslər işləyirdi, özə onlara yaxşı əmək haqqı verirlər. İndi uşaqlar orada işləyirlər, gənclərimiz orada işləyirlər, üzr istəyirəm. Yəni işsizlik baş alıb gedir. Mənə internet yox, mənə iş yeri lazımdır. Sizə məntəqə lazımdır. Mənə internet yox, mənə tim məntəqəsi lazımdır. Mənə internet yox. Çəkilmiş interneti nə ilə qarşılaya bilərsən? Çəkilsinlər və nə olacaq buna? Yox, çək, bu gözəl, çək, axı mənim sosial yükümü artırır. Bəli, mənim olur, sosial yükümü artırır. Bu məsələ var. Bir məsələni də mən qeyd edirəm ki, iş yeri olmayandan sonra, iş yeri olmayandan sonra, mənə gəlir gəlməyəndən sonra, o internetin çəkilib-çəkilməməsi, o stolum orada durdurmaması, mənə nə əhəmiyyəti var? Mənim, bir daha deyirəm, mənim sosial yükümü artırır. Bəs bayaqlarda verilişdən qabaq siz deyirsiniz ki, hətta bura su çəksələr belə əldə elənmiş yaxşı bulaqlarınız var yaxınlıqda. Artıq xərc də götürməsin. Elə deyil, artizan vurulsa və yaxud yol çəkilsə yaxınlığınızda deyəsən, dedin, qrabil də var. Niyə bunu çəkmirlər? Səbəb nədir? Səbəb? Bəlkə sənətdə var bu. Məlum, o biri sənətdə, o dırnaqarası məmurları ciblərinə uyğun məsələsi var. Ciblərinə uyğun məsələsi. Yəni, öz xeyirlərinə olsa, o məsələni həll edirlər. Amma xalqın xeyrinə olan məsələni bunlar həll edə bilməzlər. Bu məsələlər ümumiyyətlə hansısa sosial şəbəkədə, hardasa şikayət formasında mı, Qan İcra Hakimiyyət nəzərindən nəzərinə çatdırılmı? Çatdırılmı. Dəfələrlə, hə? Çox üzr istəyirəm. Qonşu İranda bizdən bütün avadanlıqları var. Valla bizim paxıllığımızdır, onların işıqları yanı bizim işıq yanmır. Sovet dövründə necə olub onlarla bizim yaşayışımız? Sovet dövründə biz az yaşlı olmuşuq, Sovet dövründə olub, eşitdiyimə görə bərbad gündə olub. Amma burada normal olub. Bəli, normal şərait olub. Ay Səməd, bu insanlar nə istəyir? Yaşayış. Kətdə yaşayan insanlar. Normal. Kasıb adamlar. Normal həyat. Dürmür. Biz nə istəyir ki? Biz insan kimi yaşamaq da. Gündəlik buraya nəqliyyat vasitəsi gəlir-gəlmir. Siz necə gedirsiniz bazarlara? 10 manat verir bu ayda, 10 manat verir. Saçdırma, kimin nə üçün verir, gedir bazar dəyici, bilir. Bir sigaretdən sarı. Bəli, ona üçün kartuşka lazım, gedirəm, və yaxud da sigaret, və yaxud da qandım yox, gedirəm. Bakıdan 5 manata gəlirik, bu realdır. Bakı 220 km uzaqdır. 220 km, 5 manata maşın gətirir. Cəlilabaddan maşın bizi bura 20 manata gətirir. 35 km ama olmaz. Çünki real deyir, qardaş, maşınım sınacaq, dağılacaq. Və yaxud düz də deyir, yəni baxa bilərlər, gələ bilərlər bizim bu qırabil yoluna. Yaxın gələcəkdə bu kəndə baxımsızlıq olsa nə gözləyir bu kəndə? Kimin imkanı var, köçüb gedir. İmkanı olmayanlar da zülüm. Dedirdi 240 evdən cəmi 20-30 qalıb. Bəli. Bir dənə üzr istəyirəm bizim ərazini çəkir. Qardaş, belə gəlsinlər. Böyük ərazimiz var, mal qara saxlaya bilir. Yoxsunlar bizi bax belə çək. Kətlər görsək, ellər görsək, suyumuz da görsək, yolumuz da, işığımız da. Görün biz nə axtarış öysək, tsunamızı. Onlar şeylər deyir, həm dərdi olu deyir. Bu dərdi olmasa nə deməliyəm mən? Yaxınlığımızda hamımızın gedəcəyi bir yer var. Allah cəm ölənlərə rəhmət eləsin. Bəli, orada yağışda, qarda ölü dəfn eləmək üçün hansısa bir estakada varmı bir qoruyucu? Yoxdur. Amma dediniz, müraciət eləmişik bundan bağlı, dəfələrlə. Dəfələrlə. Müəllim, İraq olsun, qışda bizim hüzurumuz düşəndə bərbad vəziyyətdə qalır. Nə maşın gedə bilir, nə cənazəni apara bilir. Evlər də kiçik. Bərbad gündə hamı sapoqla hərəkət eləyir. Yəni traktor lazım. Adiyyəti qurum araqlana bilər şəxsən dövlət başçısı. Bu işə sərəncam verməlidir. Bu kənd boşalmasın. Hamısı 70-ci, 80-ci illərində tikən evlərdir. Görünür, bu kənddə sonradan inkişaf olmayıb. Yox, yox, məlum. Bir şey də deyə bilim mən. Biz bələdiyyə seçmişik 5 il bundan qabaq. Elə məsələlər var ki, o qəbrəstanda mənim ötürücülər və işıqlandırıcı qüvvələr olmalıdır, ha? Naves olmalıdır, filan, onu bəsməkən olmalıdır. O da ki, kəndin daxili qüvvəsində olmalıdır. Təbii ki, belədir. Amma bələdiyyə gəlin görək, 5 ildə bir dəfə qapı açıb. Elə məsələlər var ki, bunu bələdiyyə sədrəli eləməlidir. Elə məsələlər var ki, bələdiyyə başçı və yerli icra hakimin həll eləməlidir. Bələdiyyələr dövlətə, bugünləri icra başlarına tabiçilik, qeyri-rəsmi, tabidir, tabidir. Tabidir, olur. Amma rəsmən tabidir, də? Rəsmən tabidir. Amma qeyri-rəsmi necə? Qeyri-rəsmi hər halda indi icra edici orqanı odur, onları tələb eləyə bilərlər. Biz də elə görürük. Vəfələrlə müsahibə almışıq, bununla qarşılaşmışıq. Onları tələb eləyə bilərlər. Amma reallıq, burada əsas reallıq nədir? Baba, bu kənd cəmatı hamısı təsdiq eləyə bilər. Bir məsələ, bunların hamısı bilirsiniz ki, yəni kəsçini torpaq yaşadırlar. Torpaq olmasa kəsçi yaşaya bilməz. Necə torpağınız var? Mümüt şərait yoxsa? Xeyr, mümütləndə ki,
Yəni suyuz olsa nə səld eləmək olar? Əlbəttə ki. Bunu tərəvəzləşmək olar, müəyyən məsələlər həll eləmək olar. Torpaqlar tam buna standart olar. Bəli, bəli. Səbətlər vaxtında mümkün idi. Çox xahiş edirəm bir dənə məsələni qaldıraq. Məsəl üçün bizim 1 hektar həyətimiz var. Biz normalda görmüşdük ki, həyət yanı 5 sotka, 10 sotka, 12 sotka. 1 hektar cənab prezidentdə ona mazuta pul ayrılır ki, kombay olsun, traktor olsun, şun pulu verməyə. Mən 1 hektar yerə nə qulluq eləyə bilərəm, azot verə bilərəm. Deyir, həyətin zəftdir. Və mən 1 hektar yeri ayağımla, əlimlə şumlaya bilirəm, yox. Zəbti əkirsən, əkmirsən. Bən niyə onun subsidiyasını almırsan? Ala bilmirəm. Problemdir. Zəbtdə subsidiya yoxdur. Niyə onu əkirsən də? O da məqam olmalı. Deyirəm, gəlin, baxış keçirilən əkmişik. Biz torpağa qulluq eləməliyik. Siz dövlətin iqtisadiyyatına xeyir verirsiniz. Bəli, bilirsin müəllim. Dünya praktikasında hüquqi nöqtəyi nəzərdən belə bir məsələ yoxdur. İnsan elədiyi cinayət görür, 3 dəfə cəzalanır. Bir dəfə cəzalanır. Kətçi isə 3 dəfə cəzalanır. Hər il cəza. 3 dəfə cəzalanır. Bax, reallıq qəbul edin. Bizi cəzalandırıblar, güya biz zəbt eləmişik. Hər il. Zəbt eləmişik. Bəli, cəzalanmışıq. Bizim onun üstündə pay torpaqlarımız kəsilib. O kəsilən pay torpaqlar bu günlər bələdiyyənin sərəncamına verilib. Həmin bələdiyyə də həmin torpaqları kənd cəmaatından gizlədərək qeyri-rəsmi, deyək ki, müqavilələr bağlayır, ondan gələn gəlir, öz şəxsi mənafi ilə xərcləyir. Bu, ən böyük bəla da bax, buradadır. Gələcəyin uğurlu, gözəl gəlməsi üçün buna yeni gənclik inkişaf edir. Yeni gənclik bu kətlərdə bağçadan istifadə edə bilirmi? Adı bağçadan deyəndə ki, bağça bilmirəm, vardır, yoxdur, biraz çətin məsələdir. Ümumiyyətlə, sizin uşaq bağçaya gedib burada, bu kətlə. Qarış, bağçanın mən... Baxcanı söz eşidirəm, əmək, reallıq heç bir şey yoxdur. Adı var da, adı var. Onda bu cəmiyyət, qeyri cəmiyyətdən ayrılır. Biz bilirsən ətə, bizim baxcamız orası. Ümumi dünya inkişafından, biz ümumi dünya inkişafından geri qalmışıq. Çox geri qalmışıq, həddən artıq geri qalmışıq. Çox sağ olun, çox sağ olun. Sizə sağ olun. Adiyyəti uğurum, maraqlana bilər, gələcək heç də xoş, doğru gözləyirsiniz. Amma sonda mən bir şey demək istəyirəm, Səməd müəllim. Adiyyəti qurum bu kənd cəmaatına. Yolu çəkmədilər, haram xoşları olsun. İnternet çəkmirlər, başlarına dəysin. Heç olmasa bizim həyatımız qədər bizə əziz olan, həyatımız qədər bizə vacib olan su məsələsini həll eləsinlər. Subartizan quyusu, subartizan quyusu qazdıra bilərlər. Çünki bu cəmaat, bu cəmiyyət sudan əziyyət çəkməsin. Sabahları yay gəlir. Bu yayda, üzr istəyirəm, 15 kilometr bunlar eşeklə, üzr istəyirəm, ifadəmə görə atla. Başqa kətlərə gedib su daşıyırları. Belə çıxır ki, heyvanat sizin yaxşı karınıza gəlir. Həm nəcisindən istifadə edirsiniz, həm özündən. Təşəkkür. Bizim Allah-Təala onda bəxtimizə gülür.